Axşamınız xeyir, mənim xalqım. Mən həmişə çıxış eləməmişdən əvvəl, ötən çıxışımda dediyim kimi, əsas mövzuya keçməmişdən əvvəl mən ya fəlsəfədən, ya tarixdən, ya ədəbiyyatdan misallar çəkirəm. Və sonra da çəkdiyim bu misallara izahat verirəm. Və deyirəm ki, nəyə görə bu misalı çəkdim və çıxışımı da bu çəkdiyim misallarla əsaslandırıram. Bu səfər də mən bizim o ədəbiyyatdan, folklordan başlamaq istəyirəm. Bizdə belə bir bayatı var. Onun axırıncı misraları artıq zərbil məsələ çevrilib. Deyir, əzizim balta çalar, dost mənə balta çalar. Ağacım əyilibdir, hər yetən balta çalar. Ağacım əyilibdir, hər yetən balta çalar sözü artıq zərbil məsələ çevrilib. Bizim eyni kökdən olduğumuz, adətimiz bir, ənənəmiz bir, İraqda yaşayan türkmanlarda da bu bayatı var, amma bir qədər fərqlidir. İndi fikir verin, onlar bir qədər daha zərif deyirlər. Deyir, orada əzizim sözündən başlamır bayatı. Deyir ki, daş atır, tale mənə daş atır, tərəzim əyilibdir, hər gələn bir daş atır. Fikir verdi, bir qədər zərif dedi. Mən bu misal nəyə görə çəkirəm? 80-ci illərin sonları idi, 90-cı illərin əvvəlləri idi. Ali Sovetdə, o zaman Milli Məclis deyildi, Ali Sovetdə belə bir səsküylü məsələ olmuşdu. Bütün deputatlar, o zaman seçilmiş deputatlar var idi, təyin olmuş deputatlar yox idi. Bir nəfərin üstünə düşmüşdülər, deyirdilər ki, komissiya təşkil eləyək, yoxlayaq bunun fəaliyyətini. O zaman heç kim bu deputatın tərəfində olmadı. Yeganə atam durdu ayağa, bir söz dedi. Dedi ki, yıxılana balta çalmazlar. Bu bizim xalqa, bizim millətə yaraşan xüsusiyyət deyil. Və o zaman həmən zalda oturanlar atamı fitə bastılar. Atam doğrudur, bunların cavabını verdi, sonra çıxdı, getdi. Təəssüflə başını buladı və getdi. Sonra həmin o fitə basanlar hər biri ayrı-ayrılıqda yüksək vəzifə aldılar, post tutdular. Mən bu misal nəyə görə çəkdim? Bizim keçmiş Səhiyyə Naziri Əli İnsanov. Bilirsiniz, Əli İnsanov 14-15 il bundan əvvəl həbs olundu. Və stolun üstünə tökdülər, göstərdilər hələ 14-15 il bundan əvvəl. Göstərdilər qızıl sikkələr, qızıl pullar, ləl, cavahirat, bunun evi, nə bilim nəyi. Hərçəndə mən o qədər də əmin deyiləm ki, bunlar hamısı Əli İnsanova məxsus idi. Çünki elə kadrlar göstərmişdir, sikkə kadrları. Ondan sonra külkə kadrlar. Onu başqa filmlərdə də mən görmüşdüm. Ondan sonra bu ləğb onda nəyə görəsə? Üzr istəyirəm, bir daha aşağı çıxıram. Əli İnsanovun mənim onun tərəfində durmağıma ehtiyacı yoxdur. O akademikdir. Başqa-başa sahan adamlarıyıq biz. Amma mən bir məsələni demək istəyirəm. Ondan sonra Respublikada o qədər hadisələr baş verdi ki, hamının nələri çıxdı üzə. Təsəvvür eləyirsiniz, necə deyirlər, qəzetin bir səhifəsini tuturdu bu tutulan mal, mülk, əmlaklar. Baxın, Əli İnsanovun stolun üstünə qoyduqları qızıl manetalar, saatlar, nə bilim var, dövlət, əmlak hamısını toplasan bir yerə və satsan, Rövnəq Abdullayevin oğlunun sadı qiymətində olmazdı. Və nəyə görə bu cəzalanmadı Rövnəq Abdullayev? Demədilər ki, bu 2 milyon yarım sadı, oğluva sən sadı alırsan, deməli, sənin filan qədər də pulun var. Ondan sonra qəzetdə çıxmışdı siyasi. Abel Məhrəmovun malı, mülkü, əmlakı, İspaniyada olan biznesi doğrudur, bunu nə qədər yatdırma, əvvəl özünüz dediniz, sonra yatdırdınız bunu. O bir söz idi, dedi, mən sədaqətlə xidmət eləmişəm. O da akademik idi, mən bir şey bilmək istəyirəm, nəyə görə bunun akademikliyi ləğb olunmadı, bu bir. Mən bir qədər haşiyyə çıxmaq istəyirəm. Bir dəfə Brejnev, həmən o Sovet dövründə, Saxarovun akademikliyini ləğv eləmək istəyirdi.
Qərib prezidiuma bütün hamını, necə deyirlər, akademikləri yığır, bunlarla, bunlara müraciət edir. Deyir ki, indiyə kim belə hadisə olubmu ki, akademik adı kimdənsə alınıbmı? Bir nəfər əlini qaldırır. Fixdən Qoç adlı bir nəfər səhv edirəmsə, riyaziyyatçı idi. Deyir, bəli, buna oxşar bir hadisə olunmuşdu. Hitler Einsteinin əlindən akademikini almaq istədi, amma almadı. Təsəvvür edin, faşist rejimində bunu almadılar. Sovet devrində almadılar. Amma Əli İnsanovun əlindən alındı. Yenə deyirəm, mən Əli İnsanovun tərəfində durmuram, mən obyektiv haqqını haqqa vermirəm. Çünki mən atamın oğluyam. Atam da vaxtını haqqını haqqa verməmişdi və mənə demiş ki, oğul heç vaxt haqqını haqqa vermə. Deməli, Əli İnsanov yenə onun diplomunu əlindən aldı. O 5 xarici ölkənin akademikidir. Biri əlindən getdi, birini aldı, diplomunu aldı, başından silə bilmədi ki, bunun savadını. 4 diplomu ki, qaldı bunun. Və Əli İnsanov dərman preparatı kəşf eləmişdi. Azərbaycanda bu ləğv olundu. Amma dünya hər yerində axı bundan istifadə olunur. Dünyanı mən gəzmişəm və görürəm ki, bu dərmandan istifadə olunur. İnsan yuxum dərmanı. Bu bir. İkincisi, İnsanov o adamlar tənqid edir qəzetdəki adam dəhşətə gəlir. Deyir ki, axtarsan heç nəslində bəlkə bu adamın bir elmlər namizədi yoxdur. Bu dosent yoxdur. Amma bu akademiki tənqid edir. Bilirsiniz, hamının mənfi cəhətləri var. Heç kim qüsurdan azad deyil. Hamının mənfi cəhəti də var, müsbət cəhəti də var. Mən Əli İnsanovun əlinin altında işləməmişəm deyə bilmərəm bu necə adamdır. Xasiyyətcə ola bilsin, tünddür. Doğrudan bu adam absolut pis adamdır və absolut yaxşı adam olmadığı kimi absolut pis adam da olmur. Yadınıza qalsın. Ondan sonra Səlim Müslümovun malı mülkü əmlakı qəzetdə çıxdı. Ona bir söz eləmədilər. Ehtibar Pirverdiyevin sadəcə utanmaqla canını qurtardı. Bunu da işin eləmədilər. Eldar Mahmudovun tək bağı 20-30 milyondur. Bəni bu cəzalanmadı. Niyə ki, buğa-buğa şəhərdə gəzir? Bilirsiniz, haqqını haqqa verməzlər. Əgər cəzası varsa, hamı cəzalanmalıdır. Təsəvvür eləyin ki, bu, necə deyərlər, Araq Çaxır alıb eləyən, həmən bizim o səfir, Məhərəmovun oğlu, Araq Çaxır alıb elədi və bütün dünya çapı barədə yazdı. Onunla eyni vaxtda, eyni müddətdə bir nəfər də Araq Çaxır alıb eləyirdi, bir səfir də. O səfiri geri çağırdılar. Çünki bu adamın atası adı professor idi. Arxasız bir adam idi. Onu geri çağırdılar. Və xarici işlər nazir sistemini uzaqlaşdırdılar. Sən gör, nə iş görmüşsən, Araq Çaxır aldır eləmişsən. Halbuki, bununki o qədər yayılmamışdı. Amma Məhrəmovunki o qədər yayıldı. Bütün dünya çapından mən oxuyurdum, dəhşətə gəlirdim. Buna baxmayaraq, nəinki bu cəzalanmadı. Hətta oğlu səfir rütbəsi yox idi oğlunda. Oğluna səfir rütbəsi verdilər. Bilirsiniz, birini yandırır, birini qandırmazlar. Ham münasibət eyni olmalıdır. Mən adlarını saydım. Alışanovun nə qədər siyasi çıxdı qəzetdə, nə qədər malı, mülkü, əmlakı, nələri çıxmadı üzə, nəyə göb cəzalanmadı. Cavan bir qızla evləni durdu kənarda. Dedi, mən sədaqətlə xidmət eləmişəm. Yadınıza qalsın. Deyir ki, xəyanət var sədaqətdən yuxarı. Mən əvvəlki fikrimə qayıdıram. Deyirəm, doğrudanmı bu adamın heç xoşa gələn bu xüsusiyyəti olmayıb? Belə bir Rus vəkili olub Çar Rusiyası dövründə, Konya. Bir dəfə məlum olur ki, bir keşiş kilsədən çaynik oğruyub. Hamı yığılır, deyir ki, bu böyük cinayətdir, sən neynəmirsən, sən oğruq eləmirsən. Və o zaman Konya həmən o vəkil, həm də ədəbiyyatçı olub, literator olub. O deyir ki, biz hər həftən bazar günləri gedirik kilisiyə və bu kişidən xahiş edirik ki, bizim günahlarımızı bağışlasın. Bu kişi də bizim günahlarımızı bağışlayıb. İndi bir dəfə də biz bu kişinin günahını bağışlayaq. Və bunda məsələ xətin verilir. Axı, Əli İnsanov yüzlərlə adam müalicə eləyib, onu yediyən yoxdur. Və o 15-18 alim yetişdirib,
hansı ki Əli İnsanovun həbsindən sonra bunlar hamısı qaçıb getdilər xarici ölkələrə. Bu saat Respublikanın vərəm başına götürüb gedir. Və hər 15-18 alim professor, hər biri yüzlərlə adamı müalicə eləyə bilərdilər. Yoxdur. Deməli, mən belə başa düşdüm ki, bütün millətin, xalqın səhhəti şəxsi ambisiyalar qurban verildi. Bilirsiniz, bu faciədir bu. Bu faciədir. Mənə bir nəfər adamı göstərin, naziri, bir nəfər icra başçısını, bir nəfər ondan sonra deputatı ki, bunun obyektləri olmasın. Mənə bir adam deyə bilməz ki, Əli İnsanovun, yenə deyirəm, onun tərəfində durmuram mən, sadəcə onun haqqını haqqa vermək istəmirəm, mən düzünü deyirəm. Əli İnsanovun Çexiyada obyektləri varmı, Səfər Əbiyevin villası qədər. Axı, bunun heç Bakıdakı bütün nəyi var isə əlindən alındı. Yaxşı, bu, dediniz ki, cinayət eləyib əlindən alındı, qutardı. Bəs yaxşı, o, necə deyə, Rövnəq Abdullayevin oğlunun sağdı ki, bir İspan zülkünə getdi. O ki, qayıtmadı millətə, xalqa verilmədi. Mənim yadıma gəlir, 7-ci il idi, səhv eləmirəmsə, 7-ci il may ayı idi. Mən o zaman xaricliydim, 4-5 günlük gəlmişdim Bakı bir məsələdən ötürü. Mən adətən işlədiyim yerlərdə çox nadir hallarda gəldim Bakıya. Gələndə də əsəbləşirdim. Və o zaman Otamgildə oturmuşdum, telefon zəng saldı. Rəhmətli akademik Bəkir Nəbiyev idi. Dedi, Bəxtiyar, sabahlarım xahiş edirəm, gələrin akademiyaya iclas var. Atam soruşu, nə iclasdır? Dedi, bəs Əli İnsanovun akademikliyini biz ləğv edirik. Dedi, buna siz ixtiyarınız yoxdur. Dedi, dərhal dəstəyə qoydu yerinə. Üstünə ötdü 10-15 dəqiqə, Mahmud Kərimov zəng elədi. Dedi ki, hiss olun ki, utana-utana zəng eləyir. Dedi, Bəxtiyar müəllim, xahiş edirəm, sabah gəlin, belə məsələ var. Əli İnsanovun bəs akademikliyi ləğv olmasıdır. Dedi, mən gəlib çıxış eləsəm, bu sizin xeyriniz olmaz. Mən qəti etirazımı bildirirəm. Artıq bu adam həbs olunub. Bundan sonra bunun akademikini əlindən almağa heç kimi çatmır səs səlahiyyəti. Bunu siz malını, mülkünü müsadirə edə bilərsiniz. Amma akademikini müsadirə edə bilməzsiniz siz. Axı, misallar bayaq gətirdim mən. Bilirsiniz, mən Qərbi Azərbaycandan deyiləm. Mən Şəkidənəm. Qərbi Azərbaycanla Şəkinin arasında bir xeyli məsafə var. Amma bilirsiniz, bu haqda sən deyim siz, hamınız bunu görmüşsünüz. O deyir ki, Kərbəlayı və Qəmilo, Abbasqulu bəy, axı bunlar hamısı həmən Qərbi Azərbaycanda baş vermişdi. Kişilik devridir o zaman. Deyir ki, Abbasqulu bəy bizə sir qoymadı. Bu da deyir ki, Qəmilo, mən haqqı salımı tapdalaya bilmərəm. Bilirsiniz, o zaman bu bunu arxa çevirmədi. Deyir mi, haqqı salımı tapdalaya bilmərəm. Abbasqulu bəy də gəldi bunun ayağına. Bilirsiniz, mən göz açıb belə kişilər görmüşəm, belə kişinin həyatında böyümüşəm və bu zaman heç kim nə Rövnəqi tənqid eləmir, nə Eldar Mahmudov haqqında söz deyən yoxdur, nə Səfər Əbiyev haqqında söz deyən yoxdur, nə o 200 dənə evini sata bilməyən deputat haqqında söz deyən yoxdur. Bilirsiniz, nəyə görə? Hələ yuxarıdan siqnal gəlməyib. Yuxarıdan siqnal gələn kimi hamınız cümursuz bunun üstünə. Təki parçalayaq yuxarıdan siqnal gəlib, yuxarının xoşuna gəlməkdən ötürü. Həmən yenə qadım əvvəlki fikirlərimə, o Ali Sovetdə olan çıxışda dedi ki, atam demiş ki, axı bu daş, divar, bu kəsək, bu meybil, hamı şahiddir ki, siz bu adamla əllə görüşməyə növbəyə durmuşdunuz. Axı, vaxt var idi ki, Əli İnsanovla siz əllə görüşməyə növbəyə durmuşdunuz. Və nə oldu? Deyirsiniz ki, korrupsiyonerdir. Mən dünən baxıram şəhərləri, korrupsiyoner. Mənə biriniz göstərib gəlsə, mənə debata çıxsın, biriniz göstərə bilməz ki, hansı nazir, hansı deputat, hansı icra başçının malı, mülkü, əmlakı, Çexiyyədə mülkləri yoxdur. Amma deyə bilərəm ki, Əli İnsanovun nə Çexiyyədə mülkü var, nə obyekti var, nə restoranı var, nə Dubayda yeri var, nə Çexiyyədə var, heç yerdə. Amma büyük ki, hər hansı bir, necə deyərlər, kiçik rütbəli vəzifəlini tərpədirsən, bax, mal, mülk, əmlak, pul, afşor şirkətləri nə qədər olar? Və bilirsiniz, birini yandırıb, birini qandırmaq olmaz. Mən yenə qayıdıram, misal var, deyir ki, gəlib bir cəyyamı namərd dünyası.
Həqiqətən. Tərlanlar, laçınlar baş əyir sara. İndi o adamlar ki, nəslində heç bir dənə də olsun, elmlər namizədi yoxdur, əli insanovun üstündə, necə deyirlər, əleyhinə danışırlar. Yadıma yenə bir şeir düşdü, deyir ki, necə dönür bu dövran, necə dönür bu qərdiş, tacların üstünə doğuşanlar da gülərmiş, dünya bina olandan hər şey dəyişilərmiş, dəyişməsə neynəsin, axı dünya fırlanır, mənə çox ağır gəlir bizim belə simamızı itirməyimiz, gündən günü itirməyimiz simamızı. Mən Əli İnsanovla üzr istəyirəm, dost deyilik, münasibətimiz var. O həkim, akademik, mən alim. Mən hər dəfə çıxış eləyəndə mən deyirdim ki, alimləri yığmaq lazımdır, alimlərə ehtiyac var. Bu dövləti, milləti alimlər idarə eləməlidir. Əhəmiyyət vermirsiniz. Ayaz Salayev var idi, özür istəyirəm, Ayaz Salayev idi, Eldar Salayev var idi, akademik, o da baş götürüb qaçıb getdi. Mithət Abbasov var idi, SSR Elmlər Akademiyası müxbir üzvü, o incik olmuşdu. Hətta bunun qardaşı rəhmətə getmiş, 15 adam gəlməmişdi, yuxarının qorxusundan. Bilirsiniz, hamı dünyada gəldi gedər idi, bir dəfə yaşayırıq, amma simanı itirmək olmaz. Bilirsiniz, 14 il həbs olundu, Əli İnsanov getdi. 14 il yatdı və çıxdı, həbs olundu, üzr istəyirəm. Və nə tapdılar? Dəmir sikkələr, monetalar, nə bilim, qızıl, brilliant, belə bir şeylər. Amma hindikilərin ki, London mülkləri çıxır, Çexiya mülkləri çıxır. Əli İnsanova həbs cəzası vermişiz 14 il. Amma hindikiləri hesablasanız, bunların hər birinə ən azı 45 il iş düşür. Yoxdur, 3 dəfə çoxdur bundan, 4 dəfə çoxdur. Nə tapmışızıq Əli İnsanovdan? Qızıl monetalar. Qızıl monetə adı Jek rəisinin evində var. Bəlkə də ondan qat-qat çox var. Obyektiv olmaq lazımdır. Mənim, necə deyirlər, nə desəniz mən haqqını haqqa verən deyiləm. Kimin nəyi var, onu da deyirəm. O adamlar ki, var idi Qərbi Azərbaycandan, Əli İnsanovun yerliləri idilər, akademiklər idilər. Heç biri durmadı Əli İnsanovun tərəfində. Bilirsiniz nəyə görə durmadılar? Çünki özlərinin kifayət qədər malı mülkü var idi, onu itirməkdən qorxdular. Nəm itirəcəyim, heç nəm yoxdur, heç nəm yox, nə itirəcəyim ki? Bir adım var və bu adımda fəxr edirəm. Çünki mən biləm ki, o kişinin oğluyam, heç vaxt atam haqqını haqqa vermədiyi kimi, mən də haqqını haqqa verməyəcəm. Kim yıxılsam, onun tərəfində olur, onun tərəfində olmayacam, necə deyirlər, üzr istəyirəm, onun dalcan danışmayasın yəni. Yadıma gəlir ki, mən bir dəfə mən rayon başçısı idim, yəni İspalkom sədri idim. Bakı şəhərin birinci katibi də var idi, indi rəhmətə gedib Rüfət Ağayev, hərçəndə bilən də deyir, bilməyən də deyir, güya bunu İtaliya səfir təyin eləmişdilər. İtaliya bunu səfir təyin elədilər, amma ertəsi günü həbs eləmişdilər bunu. Heç gedib çıxarmam İtaliya. Özü də məliyirdi ki, bu İtaliya səfir göndərsinlər, yalvarırdı və bu təyin olundu. O da bilirəm nəyə görə təyin olunmuşdur. Bu xalq cəbhəsinin devrində idi. Ondan sonra mənə zəng edirlər ki, gəl bunun üzünə durmaq lazımdır. Bu sənin, deməli, rəhbərli edin rayonda bunun nələri var? O zaman mən güldüm, dedim ki, mən heç vaxt heç kimin üzrə durmamışam. Rüfət Ağayev həbsindən çıxsın, qalxsın yuxarı, ondan sonra mən ona mübarizəm davam etdirərəm. Hərçəndə mən aram yox idi ondan. İndi haqq dünyasındadır. Mən kinli adamam deyə bilmərəm, Allah rəhmət eləsin. Amma yazıda qalsın. O adamlar ki var, niyə onlara haqqında söz deyə bilmirsiniz? Niyə demirsiniz ki, filan kəsin nələri var, filan kəsin nələri var, filan kəsin nə burada milyonları, milyardları var. Artıq söhbət milyard anlayışını itib. İtirmiş milyard anlayışı, bəs milyardlardan gedir, trilyardlardan gedir, offshore şortlardan, hesablardan gedir, bağlardan, mülklərdən, London mülklərindən, Dubai mülklərindən, Çexiya iqamətgahlarından. Dini xadimlərin Çexiyada mülkləri var, bunu niyə demirsiniz? Ha, o sabahki günümüzdür bizim, sabahlarım durub deyərsiniz ki, sən demə filan qəzin filan şey varmış, filan şey Əli İnsanov o zaman yaddan çıxasıdır. Məni Əli İnsanovdan heç nə bağlamıyor, bir başdan başqa. Bir başdan başqa. İndi keçəm ikinci məsələyə. Yenə deyirəm, iki şey məsələni birinə qarışdırmayın. Mən haqq tərəfdarıyam. Haqqın tərəfdarım deyəm. Mən baxdım, gördüm ki, Əli İnsanov filan qədər malı, mülkü, əmlakı var.
Dedim, belə olmaz, bu nə deməkdir? Ondan sonra təsəvvür eləyin ki, bu nazirlərin, bu icra başçıların, bu deputatların yığdıqlarının müqabilində Əli İnsanovun ki, adı bir mizirdir. Heç nə deyil. Onlar necə cəzalanmır bəs? O sabah olsadır, hə? Bu hamısı bir söz deyir. Mən sədaqətlə xidmət eləmişəm. Sədaqətlə xidmətin arxasında nə dayanır? Onu araşdırmaq lazımdır. Amma Əli İnsanov demədim, mən sədaqətlə xidmət eləmişəm. Onu demədim. İndi keçim ikinci məsələyə. İkinci məsələ son vaxtlar bu, adını çəkmək istəmədiyim, Ata Abdullayevdir, kimdir? Ata Abdullayevin məsələsinə. Bilirsiniz ki, nə əyinti olursa dərhal üz tuturlar bu mətbuat katibinin üstünə. Bu mətbuat katibi deyir ki, o məgər diplomatdır, biz ona diplomatik pasport verək, Ata Abdullayev. Diplomatik pasport verilir ancaq diplomatlara. Bilirsiniz, əgər Ata Abdullayev, o qız nə dediyinin fərqinə varmır. Nəinki o, xarici işlər nazirində çoxları buna danışıqlarına fikir vermirlər. Mən bir söz deyim sizə. Ata Abdullayev gedib İtaliya. Əgər bunda diplomatik pasport yox idisa, əgər bunda ümum vətəndaşlıq pasportu var idisə, bu hardan bildi ki, Paşinyan filan vaxt gedəsidir və dərhal ümum vətəndaşlıq pasportundan Şengen vizası aldı və getdi. Şengen vizasını verilir, 2-3 aya verirlər. Növbəyə durmaq lazımdır. Xüsusilə indiki vaxtda çox çətinləşdirilib. Təsəvvür edirsiniz, bu hardan bilir? Deməli, bunda diplomatik pasport var idi. Mən sübut edirdim ki, onda var diplomatik pasport. Çünki bu hardan bilirdi ki, Paşinyan nə zaman gedəsidir İtaliyaya, mən də onun dalıcan gedim. Əgər bu bilirdisə Paşinyan gedir, ümum vətəndaşı pasportu ilə müraciət eləməlidir Şengen ölkələrinə və Şengen vizası almaqdan ötürü bu 2-3 ay növbəyə durmalıydı, bunu çağırmalıydılar, söhbət eləməlidirlər, nə məqsədlə gedirsən, bunu hamısını deməliydi. Amma diplomatik pasport elə şeydir ki, elə pasportdur ki, elə vəsiqədir ki, bundan istənilən vaxt biletini al, get. Bir İngiltərə gedə bilməzsən, bir Amerikaya gedə bilməzsən, bir də İsveçrə gedə bilməzsən, səhv eləmirəmsə. Bu pasportu mən 30 il cibimdə daşımışam. Mən birdən pasportun nədir, gücü hardadır. Bu bir. İkincisi, bizim prezident hər dəfə gələndə xarici ölkələrə, mən gedirdim ki, yaxınlaşım sözümü deyim, şəxsi fikirlərimi demək istəmirdim, şəxsi məsələmi demək istəmirdim. Demək istəyirdim, səfirliyin vəziyyəti belədir, belədir. İzah eləmək istəyirdim. Mən hələ prezident tərəfindən təyin olunmuş adam yaxınlaşa bilmirdim prezidentə. 30 addımlıqdan yaxınlaşa bilmirdim. Nətər oldu Ata Abdullayev getdi Paşinyanın 10 metrini durdu. Düşmən ölkənin adamı. Bu nətər durdu. Deməli, burada iki məsələ çıxır ortalığa. Deməli, Ata Abdullayev, deməli, ermənilər bunu tanıyırlar. Ona görə buraxıblar bunu ki, buyur, gəl. Çünki prezidentə mümkündür yaxınlaşmaq. Mən belə görmüşəm ki, mümkündür yaxınlaşmaq prezidentə. Bu nətəri yaxınlaşdı. Deməli, Ata Abdullayev erməni xüsusi xidmət orqanları tərəfindən icazə verilib, gəl buyur sözündən. İkincisi, Ata Abdullayevin diplomatik pasportu var idi. Və yaxud da bunun axırana, bunun mühafizəçiləri hara baxırdı Paşinyanın? İkincisi, biz danışırıq və fərqinə varmırıq. Sonra da bütün qəzetlər bar-bar bağırmışdı bir neçə bundan əvvəl ki, Paşinyanın oğlunu Zorbalayanın nəvəsi döyüb Qarabağda xidmətdə. Bu nətəri prezidentdir, baş nazirdir, patişahdır ki, bunun oğlu mühafizəsiz gəzir. Bizdə adı JEK rəisinin axranası var, qorucusu var. Bilirsiniz, bu, artıq bu neçənci səhvdir. Bir dəfə Amerika diplomatının yazısını yazdılar, verdilər, faş olundu. Ondan sonra həyçandı bunu eləməyə ixtiyarımız yox idi bizim. Ondan sonra bu Pirmakovun məsələsi çıxdı ortalığı. Bunu da, necə dedilər, fərqinə varmadılar. İndi bu məsələ, hər dəfə də deyirlər ki, bizim xəbərimiz yoxdur, öz başına eləyib. Heç kim öz başına heç nə eləyə bilmir. Bilirsiniz, bu diplomatik pasportla VIP zalından keçirlər. Mən 30 il cibimdə diplomatik pasport gəzirmişəm. 30 il az vaxt deyil, bir iyidin ömrüdür. Mən həmən VIP zalından keçirdim və elə adamları görürdüm. Diplomatik pasport kimlərə verilir? Diplomatlara verilir, amma ancaq səfir gedə bilər VIP zalından. Səfirin xanımı gedə bilməz səfir onun yanında olmayanda.
Və mən gələndə VIP zalına gördüm burada ilahi pərvərdigər, icra başçıları, mavinləri, nə bilim kimlər, hamının əlində bu diplomatik pasport var. Bunlar hardan əldə edilir bu pasportu? Biz çox qəribədir. Bir dəfə maraqlansanız, gedin də VIP zalına, əgər sizi buraxsalar. Nəinki icra başçıları, hətta mavinlər, hətta nazir mavinləri, nə bilim kimlər, nəinki özlərində var, evladlarında da var bu pasportdan. Mən diplomatam da deyirəm sözü ki, belə-belə məsələlər olub. Niyə bunu gedib baxmırsınız? Mən çoxdan bunu deyirəm. Ümum vətəndaşlıq pasportundan çox diplomatik pasport var bu saat. Deyəcəklərim bu qədər, mən bir də qayıdam o məsələyə. Əli İnsanov məsələsinə. Mən Əli İnsanovun tərəfində deyiləm. Partiya yaranıb, mən də partiyanın üzvüyəm. Amma mavin deyiləm, qəzetlər artıq şişirdilər. Bir dənə deyilər, şifahi xalq yaradıcılığı. Bu bir. İkincisi, bugün bizdə fikir birliyi var. Sabah fikir ağırlığı olsa, ola bilsin, mən kənara durdum. Fikir ağırlığı olsa, mən kənara durasıyam. Hər yerdə olur, fikir ağırlığı ola bilər. Amma fikir ağırlığına görə adamı cəzalandırmazlar. Mən, necə deyirlər, həmin partiya deyəm, Haqq və Ədalət Partiyasında. Bəli. Hərçənd mən istəyirdim partiyanın adı olsun İttihad və Tərəqqi Partiyası. Amma səs çoxluğundan qəbul olundu Haqq və Ədalət Partiyası. Mən bugün Əli İnsanovun yanındayım, bunu bərabər gedə bilərik, amma sabahların fikir ağırlığı olsa, mən kənara dura bilərəm. Bəli, haqq və ədalət və şəxsi ambisiyalar kənara qoymaq lazımdır. Deyəcəklərim bu qədər, gecəniz xeyrə qalsın.